وقل جاء الحق وزهق الباطل إن الباطل كان زهوقا. Və imanı artmağa kömək edən səbəblərdən biri də insanın sələflərin, xeyirli insanların həyatını oxumaqdır. Onların həyatını öyrənməkdir, onların sirasını bilməkdir. Təbii ki, o xeyirli insanların başında səhabələr durur. Sonra tabiinlər, sonra ətba-i tabiin, sonra dörd imam və ümmətin ən xeyirli insanları durur. Və insan onların həyatını oxuduqca, onların həyatını öyrəndikcə o insanın imanı artar. Rasulullah sallallahu aleyhi ve sellem buyurur ki, insanların ən xeyirlisi mənim əsrimdə olanlardır. Sonra onlardan sonra gələnlər, sonra onlardan sonra gələnlər. Yəni, sahabələr, sonra tabinlər, sonra ətba-ı tabin. Bu üç sinif insan, üç nəsil insan bu ümmətin ən xeyirliləridir. Və bunları sevmək imandandır. Ən əsas da sahabələri sevmək imandandır. Və Allah Rasulü sallallahu aleyhi ve sellemin sahabələrini o insanlar ki, Rasulullah sallallahu aleyhi ve sellemə mallarıyla, canlarıyla yardım etdilər. Allah Azza ve Celle'nin dinin yayılması için mallarından, canlarından keçdilər. O insanların həyatını oxuduqca, onların həyatını öyrəndikcə insanın imanı daha da artar.